xanımlar Tovuz rayonundan gələn şikayətçilərdir. Burada ağır cinayətlərin demək olar ki, yanıdır, yaxınlığıdır. Dostlar, biz biraz aralıdan çəkilişə başlamışıq ki, mane olurlar. Deməli, bunların hamısının oğlu, kiminin qardaşı, kiminin qardaşı oğlu həbs olunub il yarım bundan əvvəl. İl yarımdır, bu uşaqların məhkəməsi gəh vəd olunur ki, filan həftədir, gəh də təxirə salınır. İndi bunlar da bugün o zağında yolu gəliblər ki, məhkəməyə, yəni yaxınların doğmalarını məhkəmələrə, məhkəmə bugün yenə deyilənə görə təxirə salındı. İndi bu xanımların deməyə sözü var, ona görə də biz də dəvət ediblər ki, biz bunların danışdıqlarını lentə alıb müəyyən qurumlara çatdıraq. Mənim yoldaşım 9 May 2019-cu ildə gecə saatlarında evimizdən evimizə basqın eləyərək, hal-hazırda bir il artıq 7 aydır ki, haqlarında ən ağır suçlamalarla cinayət işi açılıbdır. Amma demək olar ki, bunların heç biri sübuta yetirilməyibdir. Mənim yoldaşımın dəfələrlə məhkəmədə çıxışlarına baxmayaraq, yəni ki, onun heç çıxışlarına önəm belə vermirlər. Mən yəni onu bildirmək istəyirəm ki, ölkə yəni ki, prezidentə müraciət eləmək istəyirəm. Dəfələrlə yazılı şəkildə müraciət eləmişəm. Dövlət qurumlarına müraciət eləmişəm ki, yəni ki, bu ədalətli baxılmaq üçün yəni bizzat prezident özü bu işlə maraqlansın. Mən inanaraq, prezidentə inanaraq, yəni ki, bu video çəkilişə yəni ki, iştirak edirəm. Mənim yoldaşıma cinayət məcəlləsinin 9 dənə ağır, yəni bir neçəsi lap ağırdır, 9 dənə cinayət məcəlləsi qoyulub. Yəni ki, hal-hazırda onların nöqtələrinə da görə bəzi şeylər yadımda qalmır da, yəni 218-də, 214-də, 167-nin bir neçə maddələrindən şey saxlanılır. Hüquqları bildirilmədən, yəni vəkilsiz bunların ifadələri alınıb. Yalnız və yalnız bu yola çıxanda, yəni bildim ki, bu şeylərdən yəni ki, prezidentin xəbəri yoxdur. Yəni ki, prezidentə müraciət edirəm. Mənim iki uşaqla mən çox əziyyət çəkirəm. Nə çətin, nə ağır şərtlər altında mən bura gəlirəm. Yəni ki, yoldaşımın arxasından istər predat aparmaq, istər məhkəmə, yəni ki, çox çətin şərtlər altında mən bura gəlirəm. Biraz bu işlə bağlı onu deyə bilərəm ki, yəni bura gətirdilər onları özlərinin yəni ki, təşkil etdiyi planlaşdırılmış şəkildə, planlı şəkildə qurulmuş, hazırlanmış bir şeydir. Yəni bunları aslında cinayət məcəlləsi. Yəni yoldaşımla bərabər 10 dənə Azərbaycan gəncidir. Onların heç birinin bu dövlətə qarşı zərrə qədər nə ziyanı, nə qəlblərində zərrə qədər kini olmayıbdır. Mənim yoldaşım və onunla bir yerdə tutulanların. Planlı bir şəkildə bunların təşkil etdiyi Tural adlı bir şəxsi bunlara yaxınlaşmağını özləri şərait yaradaraq Tural adlı bir şəxsi bunların içinə soxublar. Yəni o dəfələrlə bunlara bəzi şeyləri etməyi bunlara məcbur eləsə də mənim yoldaşım və onunla birlikdə olan bir neçə dənə uşaq, yəni gənc bunları yəni etməyəcəklərini deyib. Həyəcandan bəzi şeyləri danışa bilmirəm. Yəni ki, dəfələrlə bunlara maddiyyat təklif eləyib, başqa şeylər təklif eləyib, amma hər dəfəsində mənim yoldaşım yəni onu rədd edib də götürməyib, qəbul eləməyib. Yəni hər şəkildə bunu maraqlana bilərsiniz. Mənim səsimə səs versin, mənim yoldaşıma, onunla birlikdə tutulanların yəni bizzat ədalətli qərar verilməsi üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə tapşırıq versin. Tovuz rayonu Əlbəyəli kənd sakini Bayramov Əflatın Eyvaz oğlunun bibisiyəm. Əflatının valideynləri yoxdur. Onun atası müharibə veteranı olub. Əflatını da həminki 10 nəfərlə bir yerdə 9 May 2019-cu ildə gecə ilə yatdığı yerdə gəlib götürüblər. İndi bir il 9 aydır ki, o təzirxanada saxlanılır. Onların heç yoldaş prezident, cənab prezidentimiz, biz analar sizə inanaraq, sizə güvənərək, sizin sadə insanların yanında olduğunuzu bilərək, haqqı, ədaləti, düzgün qərar verdiyinizi bilərək gəlmişik. Sizə müraciət edirik. Bizim balalarımızın bu işində özünüz şəxsən nəzarət edəsiniz. Ağır Cinayətlər Məhkəməsində işləri gedir. Tapşırıq verəsiniz, nəzarətə götürəsiniz. Onların günahı olmadığını biz bilərək biz buradayıq, onların yanındayıq. Xahiş edirəm, biz sadə fəhlə insanlarıq, bizim başqa işlərlə işimiz yoxdur, o uşaqların heç bir günahı yoxdur. Onlar hər biri o döyüşdə iştirak eləyəsi bir cavan oğlanlarıdır. Halbuki onlar içəridə ürəkləri darıxırdı, onlar kaş ki biz də o döyüşdə olaydıq deyən balalardır. Mən həqiqətən bilirik ki, onların günahı yoxdur. Bizə məhkəmələr gedir, amma biz məktublar yazmışıq, sizə müraciətlər eləmişik, bəzi çox orqanlara, amma ancaq bir cavab gəlir ki,
baxılacaq. Amma sizə göndərdiyim, sizə neçə kərə analar adına məktublar yazmışıq. Heç bir cavab yoxdur. Bilmirik yolda itirirlər, necə olur? Bilmirik bu məktublara cavab. Amma biz sizə çatmır məktublar, amma biz sizə inanırıq. Prezidentimiz, gözəl prezidentimiz, cənab prezidentimiz, möhtərəm prezidentimiz, necə ki neçə məmurların ki o səhvlərini düzəldərək onları işdən azad eləmişsiniz, onlara tədbir görmüşsünüz. Biz bilirik ki, bəyəm bunlar, bu uşaqları tutub gətirənlər, bəyəm bunlar indi o işdə işləyirlər deyərək, onların elədiyi günahları biz qəbul eləməliyik, bu uşaqlar günahlandırmalıdır mı? Yox. Xahiş edirik ki, onlara da bir əncam çəkəsiniz. Heç özləri də bilmir uşaqlar məhkəmədə. Biz bilmirik bizim günahımız nədir, biz niyə buradayıq. Sadəcə bu bir qurma şər böhtan üstündən qurulan bir işdir. Mən xahiş edirəm möhtərəm prezidentimizdən. Mənim səsimə səs versin. Mənim uşağımın heç günahı yoxdur. Suçu olmadan, ona günahı olmadan, şərdən, böhtənlə mənim uşağımı şərriyirlər. O uşaqların 11 uşaqdır. 11 uşağın o günahları yoxdur. O günahsız orada yatırlar. Amma Allah onu götürməsin. Mən bir ana kimi, nə bilim, mən dözə bilmirəm. Allah'ın imkanım yoxdur. Gələ bilmirəm. İmkan verdim mən. Gəlim mən buralarda. Mən hava atan gəlim. Mənim uşağımın suçu yoxdur. Gənə deyirəm. Bir valideynə olaq. Nə olar? Prezident sizdən xaç deyirəm. Mənim bir anaya səs verin, mənə köməkdarı eləyin, mənim uşağımı qoymayın orada. Heç susuz yerə yatmağa, nə olar, sizdən cənə deyirəm, bir ana kimi, bir Azərbaycan qadını kimi sizdən xahiş eləyirəm. Bizə ağır sözlərdən təhqir elədilər, elə jurnalistimiz ən başda olmaqla. Ağır nədir, ağır sözlərdən, ondan sonra ondan təhqir elədilər, nə bilim nələ sözlərdən. Çəkiliş necə oldu? Çəkiliş də heç nə pozuldu, pozdular. Dedi, olmaz. Dedim, niyə olmaz ki? Nəyə görə? Mənim uşağımın günahı nədir? Nəyə görə olmaz? Deyir, olmaz, deyir. Mən nətər, mən dedim, kimə prezidentimə dedim, mən dedim, sözümü demək istəyirəm. Çatdırmaq istəyirəm ki, prezidentimə mənim uşağımın günahı yoxdur. Nə olar? Xahiş edirəm, dönə-dönə. Cənab prezidentimiz, sizdən xahiş edirəm bir ana kimi, bir Azərbaycan qadını kimi, mənim evladım. 8 iyul 2019-cu il tarixdə evə gələrkən Qırmızı Körpü sərhədində tutub aparıblar. 10 gündən sonra bilmişəm mənim uşağım harada olduğunu. Mənim evladımı tutub aparanda duyarək, təhqir eləyərək, vəkilsiz, bilmədiyi, oxumadığı sənətə məcbur qol çəkdiriblər. Cənab prezidentimiz, bu məmurların qanunsuz, ədalətsizliyi işlərinə bir son qoyun. Sizdən xahiş edirəm. Mehriban xanıma məktub yazmışam. Cənab prezidentimiz, sizə məktub yazmışam. Çox yerlərə müraciət eləmişəm. Ancaq eləcə cavab gəlir ki, işinizə baxılacaq. Narahat olmayın. Baş prokurorun qəbuluna getdim, orada da belə dedilər, yəni ki, heç bir işə baxmırlar, qanunsuz yoldadırlar, ədalətsiz yoldadırlar. Bu məmurlar günahsız yerə bu uşaqları tutur ki, bunların ulduzu artar, aylığı artar. Bu işlərə yol verməyin, cənab prezidentimiz, sizdən xahiş edirəm, səsimizə səs verin, bir ana kimi, bir Azərbaycan qadını kimi. Mənim də qardaşım, eynən bunu kimi, 2019-cu il. 9 may tarixində 3-də, gecə 3-də oğlunun yanından əli ayağı bağlanaraq yerə özü vəhşicəsinə götürülüb aparılıb. Dəfələrlə mənim atam milli təhlükəsizliyin təqaüdçüsü olubdur. 25 il orqanda işləyib, işləməsinə rağmən bu qədər gedib gəlməsinə, prezidentə yazmaqlarına, hətta milli təhlükəsizliyə dəfələrlə yazmalarına rağmən bizi oyaladılar, bizi o çağırdılar ki, yaxşı olacaq, biraz imkan verin. Müxtəlif vasitələrlə susturmalara rağmən bu qədər müddətdə oyaladılar. Heç kəs heç bir şey eləmədi və bugün də hələ də 1 il 6-7 aydır da daş 7 aydır oradadır. Heç bir sübutsuz orada saxlanılır. 3 uşaqdan, 3 uşaqları hamısının uşaqları çöldə, anam atam yaşlıdır, bugün bura gələ bilməyibdir, xəstə olduğuna görə. Amma dəfələrlə özləri, yəni, milli təhlükəsizliyə atam da bir il ayaq döyübdü, amma oyalayıblar, onu dəfələrlə oyalayıblar ki, yaxşı olacaq. Bugün də heç nə də yaxşı deyil, elə ayaq döyürük.
Uzada-uzada. Uzada-uzada, bəli, heç kəsdə baxılmır, ədalətsiz, heç bir işlərinə baxılmır. Böhtanlardan ortaya çıxarılacaq heç bir sübut olmadan, yəni heç məhkəmədə belə heç bir işə baxılmır. Buna görə xahiş edirik, bu işlərə baxılsın, ədalətlicəsinə baxılsın. Çox xahiş edirəm, bundan sonra təzyiqlər göstəriləcəyini bilirik. Ona görə xahiş edirəm, bizim də bu qadınların da təhlükəsizliyini təmin edilsin. Ki bizə təzyiqlər göstərməsinlər. Təzyiq göstərməsinlər bizə, cənab prezidentimiz. Nə çəkilişlərə qoymurlar, nə yazmalara qoymurlar, heç bir şeyə imkan vermirlər, sustururlar. Bizə deyirlər ki, deyirlər, yaxşı olacaq. Bəli. Və hava yaxşı olacaq. Mən də istəyərəm ki, mənim uşağımın şu olmadan, günahı olmadan orada nə yatsın ki? Mən bilirim, 7 ay. İşinə baxsın, nə yatsın? Qanunsuz yerə heç kim tutulmasın. Cənab prezidentimiz, xahiş edirik, bu işə özünüz baxasınız.